Salam, hər vaxtınız xeyir olsun. Bu günlər mən sizə cümlə haqqında məlumat vermək istəyirəm. Sözlərin bitmiş fikri ifadə edən birləşməsinə cümlə deyilir. Ümumicə biz e, bilməliyik ki, cümlələr məqsəd və intonasiyasına görə müəyyən bir qruplara bölünür. Bunlardan danışmamışdan öncəsi demək istəyirəm ki, cümlələrin yaranması üçün təkçi sözlər deyil, həmçinin söz birləşmələri də böyük bir rol oynayır. Belə ki, Ə cümlələr özləri bir sözdən də ibarət ola bilərlər. Məsələn, səhərdir, axşamdır, gecədir, gündüzdür və s. Cümlənin əsasını mübtəda xəbər təşkil edir. Biz də bunlardan cümlə üzlərindən bu haqqda geniş danışacağıq. Deməli, cümlənin əsasını mübtəda xəbər təşkil edir və qrammatik əsasını olur. Cümlələr quruluşca sadə və mürəkkəb ola bilərlər. Sadə cümlələr bir qrammatik əsasdan, yəni bir mübtədə, bir xəbərdən, mürəkkəb cümlələr isə bir və daha artıq qrammatik əsasdan ibarət olur. Ümumilikdə deyim ki, bu bölmə çox həsam bölmədir. Ona görə qısa bəzi şeyləri deyəcəm sizə. Yalnız köməkçi ifadələrindən ibarət biz cümlələri yarada bilərik. Məsələn, deyirəm ki, sabah yarışa qatılacaqsans, bəli. Və ya da deyirəm ki, şübhəsiz, əlbəttə və s. Ümiyyətlə cümlələr məqsiz intonasiya, cümlələrin formalaşmasında, cümlələrə yaranmasında intonasiyanın çox böyük rolu var və bu baxımdan da biz cümlələri 4 qrupa bölürük. Nəqli cümlələr, sual cümlələri, əmr və nida cümlələri. Yaxşı olar ki, dəftər götürüb qeyd edəsiniz, hamsını dedikcə. Nəqli cümlələr müəyyən bir hadisə, əşya, əlamət haqqında məlumat vermək üçün istifadə olunur. Sadəcə informasiya ötürür. Nəqli cümlələr adi intonasiya ilə deyilir. Sadəcə olaraq xəbərdən əvvəlki sözü bir qədər intonasiyasını vurğusunu yüksək deyirik, hansı ki, onu mantiqi vurğulu söz anlandırır. Yazıda ə, nəqli cümlələr dilimizdə digər cümlə növlərinə nisbətən çoxdur. Düşünsəniz görərsiniz ki, biz onsuz da gündəlik nitqimizdə nəqli cümlələrdən kifayət qədər çox istifadə edirik. Deməli Nəqli cümlələrin sonunda biz nöqtə işarəsi qoyuruq. Bəzi hallarda isə qoşa nöqtə, üç nöqtə, nöqtəli vergül işarəsi də qoyula bilər. Bəzən his həyecan bildirdikdə nida işarəsi qoyulur. Ancaq nida işarəsi qoyulmuş cümləni biz nəqli cümlə götürə bilmərik. Bu halda həmin cümləmizi biz nida cümləsi adlandıracağıq. Keçirik növbəti cümlə növü olan sual cümlələrinə. Sual cümlələri sual vermək məqsədinə istifadə olunan cümlələrdir. Məsələn, deyirəm ki, sabah hara gedəcəksən. Yəni sual cümləsindən məqsədim odur ki, mən sual verim və cavab alım. Müəyyən bir məqsədim olmalıdır. Məlumat almaq istəyə bilərəm, məlumatı dəqiqləşdirmək istəyə bilərəm. Bəzi cümlələrimiz də var ki, həmin cümlələr cavab tələb eləmir. Onlara da ritorik cümlələr deyirik. Məsəl üçün, şeirlərdə ifadə olunan cümlələri retorik sualları götürə bilərsiniz. Məsəl üçün deyirəm ki, adam da özündən böyüyə əl qaldırar və s. Yazıda ümumiyyətlə sual cümlələrindən sonra həmişə sual işarəsi qoyulması mütləqdir. Sual cümlələri dedik ki, hansı cümlələr ki var ki, retorik cümlələrdir. Bunları biz adətən bədii üslubda istifadə edirik. Bunları sual cümlələri də yaranma yollarından indi danışaq. Deməli sual cümlələri, əziz tələbələr, 3 yolla yaranıb bilirlər. 1-ci yolumuz qeyd edin, sual əvəzliklərinin köməyi ilə siz sual əvəzliklərini əvəzli bölməsində keçmisiniz. Məsələn, siz hara gedirsiniz? Və ya xodda ki, sabah nə alacaqsınız? Sabah dərs neçənci saatdadır və s. və s. Gördüyünüz kimi burada neçənci, nə, hara bu, nə də sual əvəzlikləridir. Deməli 1-ci yolumuz bu oldu. İkinci yolumuz sual ədatlarının köməyi ilə. Məsələn, bəs, məgər, yəni m-mümü və ki ədati ilə. Məsələn, eşitdin ki, bəs o kimi çağırır, yəni sabah gələcəksən. Bax bu cümlələrdə ki, m-mümü, bəs bu nədir? Sual ədатlarıdır. Və üçüncü yolumuz isə yalnız sual intonasiyasının köməyi ilə yaranır. Yəni burada nə ədat olur, nə əvəzlik olur. Məsələn, sabah gələcəksən və yaxud da deyirəm ki, dərsə oxumursan vəsələ gördünüz ki, burada ədat varmı? Xeyr. Əvəzlik varmı? Yoxdur. Həmçinin intonasiya və ədatın köməyi ilə yaranan cümlələrə özlərini və ya onların bir hissəsini təkrar etməklə ya da ki, bəli və xeyr inkar ədatları ilə də cavab vermək olur. Bundan başqa sual əvəzlikləri ilə yaranan cümlələrə bir qayda olaraq cümlədəki əvəzin tələb olunan cavabı işlətmək lazımdır. Məsələn, nə istəyirsən deyəndə demək olmaz ki, məsəl üçün sabah gedəcəm. Mən axı nə istəyirsənə soruşmuram, nə vaxt gedəcəyini soruşmuram. Mən onu soruşuram ki, nə istəyirsən? Bir də ki, əziz tələbələr, elə cümlələr var ki, onların yaranmasında həm ədadlar, həm intonasiya, həm də sual əvəzlikləri istifadə olunur və bu cümlələri biz kompleks cümlələr adlandırırıq. Demək olar ki, bu kompleks cümlələr daha düşmür, ancaq qarşınızda hər çansa çıxsa, sizə tanış olsun. Bəzən sınaqlarda, dövlət qulluğunda bəzən salırlar. Keçirə növbətə cümlə növünə əmr cümləsi. Əmr cümləsi, əziz tələbələr, əmr deyəndə ağlımıza o pis əmrlər gəlməsində belə acılayacaq xarakterli. Xeyr, ular deyil. Əmr cümlələri xahiş, istək, nəsihət, öyüd və tövsiyə bildirən cümlələrdir. Əmr cümlələrinin bəs göstəricisi nədir? Biz sizlən feldə keçmişdi, felin şəkillərində. Əmr cümləsinin xəbəri felin əmr şəklində olmalıdır. Adi tonla, intonasiya ilə deyilir və yadınızda saxlayın əmr cümlələrinin sonunda nöqtə işarəsi qoyulur bax məsəl siz adi WhatsApp-da yazışırsınız düzdür Allah eləməsin ki biri-birinə nida işarəsi göndərsin vay o günləri konses kopur Əslində hələ hesab edirlər ki, orada əmr eləyir. Xeyr, əm cümlələrinin sonunda əmr e, cümlələrinin tələbinə uyğun olaraq nöqtə qoyulmalıdır. Yəni nida işarəsi qoyulmamalıdır. Əgər siz cümlənin sonunda nida işarəsi qoyacaqsınızsa, onda o avtomatik nida, nida cümləsinə çevirəcək. Yəni bundan sonra sizə WhatsApp-da kimsə e, cümlələri yazanda və sonunda nida işarəsi qoyursa, pis başa düşməyin. O sizə əmr eləmir, əslində siz həyəcanla deyir. Bəzən ə, xəbəri ferinqii qəti gələcək zamanında olan cümlələri də əmr cümləsi ilə qarışdırırlar. Ancaq məsələn deyirəm ki, ə, bu qan heç vaxt yerdə qalmaz. Am bu cümlə oxşuyur əmr cümləsinə, amma əslində əmr cümləsi deyil. Çünki niyə? Xəbəri xəb ə, xəbər şəklindədir. Xəbər şəkli nəyə? Zaman şəkilçiləri ilə ifadə olunmuş. Deməli bu tipli cümlələri biz nəql cümlələr hesab etməliyik. Və ə, yadınıza gəlirsə köməkçi hissələri keçəndə biz əmr ədatlarından da danışmışıq. Əmr ədatları əmr cümləsində istifadə oluna bilər. Di gör, bax məsələn, cavab ver. Gəl gedək vəsairə. Qoy baxaq bu kimi Deməli öyrəndik ki, əmr cümlələrinin sonunda nöqtə işarəsi qoyulur. Və son cümlə növümüz gəlir, nida cümləsi. Yüksək hiss heyecanla tələffüz edilən cümlələr nida cümləsi adlanır. Bax, indi siz nida cümləsinin sonunda nida işarəsi qoyacaqsınız. Və nida cümlələri nəqli, sual və əmr cümlələrinin heç həyecanla deyilməsi sayəsində yaranır. Nida cümlələri də iki yolla yaranır. Bir yalnız intonasiya ilə, məsəl üçün deyirəm ki, uşağı ağlatma. Burada sadəcə nida işarəsi qoyulub və nida cümləsidir. Bir də nida nidaların köməyi ilə də yarana bilər. Məsələ deyirəm ki, nə gözəl havadır. Behbeh quşlar necə də gözəl oxuyur və s. Gördüyünüz kimi bu formada yarana bilər. Əziz tələbələr, vaxtım çox qısa olduğuna görə bəzi sadə mövzuların izahını səslə formada sizə danışıb e, yerləşdirmək istəyirəm ki, materiallardan geri qalmayasınız. Amma bu o demək deyil ki, siz dərsləri oxumamalısınız. Siz dərsləri izləyirsiniz, birvər əlinizə dəftər götürürsüz, qeydlərinizi aparırsınız. Mən danışdıqca məndə də artıqlar, pauza edib qeydinizə apara bilərsiniz və bu bölüm onsuz da rahat bölmədir. İstənilən kursun kitabından rahatlıqla oxuya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.